Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Gəncə Havalimanında Gəncə-Sankt-Peterburq aviareysi ilə səyahət etmək istəyən 96 sərnişinin COVID-19 ilə əlaqəli təqdim etdiyi tibbi araşlar saxta çıxıb. Reportda istinadən xəbər veririk ki, sərnişinlərin təqdim etdiyi tibbi araşların üzərində sənədlərin Lila Medical Center və Oksigen klinikalarından verildiyi qeyd edilib. Məsələ ilə əlaqəli Lila Medical Center mətbuat xidmətinə rəhbəri Aytəş Kərimli bildirib ki, tibb müəssisələri tərəfindən kimsəyə saxta arayış verilə bilməz. Bu kimi halların qarşısını almaq üçün tibb müəssisəsi 4 aya yaxındır ki, tibb araşlarının üzərinə QR kodları yerləşdirib. Havalimanında QR kodları yoxlamaq kifayət edir ki, həmin tibb araşın saxta və ya real olduğu bilinsin deyə Aytaş Kərimova bildirib. O həmçinin əlavə edib ki, bəzən elə olur ki, pasiyent bazalarında adı olmayan şəxslər müxtəlif proqramlar vasitəsilə nəticələri saxtalaşdıra bilərlər. Bu kimi hallarda klinika məsuliyyət daşımır deyə Leyla xanım bildirib. Məsələdə adı hallanan Oksigen klinikası isə məsələyə münasibət bildirmək istəməyib. Baş prokurorluğun mətbuat xidməti isə faktla bağlı hazırda Gəncə şəhər prokurorluğunda araşdırma aparıldığını bildirib. Azərbaycan sərhədçilərini qətlə yetirərək qaçan İran vətəndaşı zərərsizləşdirilib. Baş prokurorluq Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti bununla bağlı birgə məlumat yayıb. Məlumatda deyilir ki, mayın 15-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində 3 nəfər naməlum şəxs Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədini nəzarət buraxılış məntəqələrindən kənarda qanunsuz olaraq keçərkən Desixanın əməkdaşlarının qanunun tələblərinə tabi olmayaraq onlara odlu silahdan atəş açmış və nəticədə xidməti vəzifələrini icra edən iki hərbi qulluqçunun həlak olması faktı ilə bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işi üzrə Baş Prokurorluğun İstintaq İdarəsində istintaq davam etdirilir. İstintaq zamanı cinayət hadisəsinin iştirakçılarından biri İran İslam Respublikasının vətəndaşı Həsənli Bərqi təqsirləndirilən şəxs qismində cəlb edilməklə məhkəmənin qərarı ilə barəsində həbs qət imkan tədbiri seçilib. Bugün saat 10 radələrində Daxili İşlər Nazirliyinin daxili qoşunlarının və DSİX-ın əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində cinayət hadisəsinin digər iştirakçılarından biri İran İslam Respublikasının vətəndaşı Ağay Allahbəxş Bağış oğlunun Yardımlı rayon ərazisində gizləndiyi yer müəyyən edilmiş, sonuncu təslim olmayaraq silahlı müqavimət göstərdiyindən hərbi qulluqçularımız tərəfindən silah tətbiq edilməklə zərərsizləşdirilmişdir. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə keçirilmiş pırs zamanı bir ədəd AK-74 silahı, onun komplekt hissələri, içərisində 20 ədəd patronu olan bir ədəd daraq, odlu silaha aid gilizlər və iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar aşkar edilərək cinayət prosessual qanunvericiliyinin tələblərinə uyğun olaraq götürülmüş, Allahbəxş Ağayinin meydinin xarici və daxili müayinəsinin keçirilməsində ötürü məhkəmə tibbi ekspertizası təyin olunmuşdur. Hazırda cinayətin digər iştirakçısının şəxsiyyətini müəyyənləşdirilərək istintaqa cəlb edilməsi, həbələ işin digər hallarının araşdırılması istiqamətində intensiv istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Nəticə barədə ictimaiyyətə ətraflı məlumat veriləcəkdir, deyə Baş Prokurorluq Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidmətinin birgə yaydığı məlumatda deyilir. Ermənistanın son ümid yeri olan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı onun ümidlərini doğrultmadı. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Stanislav Zasin deyib ki, qurum vəziyyəti diqqətlə izləyir və Rusiyanın vasitəçiliyi ilə Ermənistanla Azərbaycan arasında danışıqların aparılmasını dəstəkləyir. O həmçinin əlavə edib ki, 10 noyabr bəyanatının yerinə yetirilməsinin alternativi yoxdur. Nazirlər Kabinetinin verdiyi məlumata görə sabah may ayının 20-sində Baş nazir Əli Əsədov Rusiya Federasiyasına rəsmi səfərə gedəcək. Sabah baş tutacaq səfərdə Əli Əsədov Rusiya Federasiyasının hökumətinin sədri Mişustinlə və Rusiya Federasiyası hökumətinin üzvləri ilə görüşəcək. Ay, şair də yaxşı deyib.
Xalqimin toy kimi bir adəti var. Namiz Teleşkan əvvəlki yerinə. Bu gözəl adətinə hörməti var. Bəli, görünür, çoxdandır hər kəsin gözlədiyi o qərar yaxın zamanlarda veriləcək. Nazirlər Kabineti yanında operativ qərargahın üzvü Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudov bildirib ki, açıq havada toy mərasimləri keçirilməsi ilə bağlı qərar verilə bilər. Deputat deyib ki, yay mövsümünə girdiyimiz zaman açıq havada bəlli insan sayı məhdudiyyəti qoyulmaqla eləcə də, daha əvvəlki illərdə əslində mənfi olaraq qiymətləndirdiyimiz böyük şadlıq evlərinin olmasının bu dönəmdə gətirə biləcəyi avantajlardan faydalana bilərik. Bunlar da 500-600 nəfər tutumu olan şadlıq evlərində onun ortalama 4-də 1 həcmində 100-150 nəfərlik insanlarla epidemioloji vəziyyətə uyğun məsafənin saxlanması və bir çox hamili nəzərə alaraq toy mərasiminin keçirilməsi ilə əlaqədar qərarlar da verilə bilər. Bəzi məlumatlara görə ilk olaraq açıq hava məkanı olan şadlıq saraylarında toyların keçirilməsinə icazə veriləcək. Türkiyə Silahlı Qüvvələrinin Diyarbəkirdə yerləşən aviasiya təyinatlı hərbi hissəsinə terrorçular tərəfindən hücum olunub. Türkiyə Milli Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyindən verilən məlumata görə, hadisə dünən Türkiyə vaxtı ilə saat 00:30 radələrində baş verib, oyuncaq təyyarələrlə hərbi hissəyə hücum olunub. Lakin hərbiçilərin sayıqlığı nəticəsində hücumun qarşısı alınıb, oyuncaq təyyarələr vurularaq zərərsizləşdirilib. Hadisə nəticəsində dağıntı və tələfat baş verib. Avropa İttifaqının üzv ölkələri arasında tam peyvənd olmuş şəxslərin girişinə icazə verilməsi barədə razılıq əldə olunub. Mayın 25-də keçiriləcək təcili Avropa İttifaqı samitində müzakirə olunacaq əsas məsələlərdən biri də sərhədlərin tam açılması, ha belə peyvənd sertifikatları məsələsi olacaq. ABŞ, Qazaxıstan, Özbəkistan, Tacikistan, Türkmənistan daxil olmaqla 20-yə yaxın ölkədə hərbi obyekt tikəcək. Layihənin icrası üçün 240 milyon dollar ayrılması planlaşdırılır. Yaxın Şərq və Orta Asiya ölkələrində inşa ediləcək hərbi obyektlərin dizayn edilməsi padratçılara həvalə edilib. Layihə çərçivəsində hava limanları, magistral yollar, limanlar, xəstəxanalar, istehsal müəssisələri, elektrik stansiyaları, su təchizatı şəbəkələri, bütün növ təyyarələr üçün uçuş-eniş zolaqları, taksi yolları və s. inzibati binalar inşa ediləcək. Və sonda sabahı olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə may ayının 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək, gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-19, gündüz 26-31, Bakıda gecə 17-19, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 762 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Rayonlarda da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə gündüz Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteoroloji insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.